Salam değerli izleyicilerim, her birinizi hoş gördük. Bugün size 5 mertəbəli miniski layihəli binanın 5-ci mertəbəsində tam təmirli qanuni çotaqlı mənzil təqdim edəcəm. Mənzilimiz Xalqlar metrosunun çıxışında Laçın Ticaret Mərkəzi ilə üzbəüz olan Heydər Parkının düz yanında yerləşir. Mənzil tam təmirlidir, təmirdən yeni çıxıb, təmirdən sonra mənzildə yaşayış olmayıb. Buranın mənzilin qonaq otağıdır. Pəncərələr plastikdir. İstilik sistemi mərkəzidir. Mənzilin eyvanı açılaraq qonaq otağına birləşdirilib, qatılıb. Gördüyünüz kimi geniş eyvanı var. Mənzil tam təmirlidir. Təmirində keyfiyyətli materiallardan istifadə olunub, şəxsi yaşayış üçün təmir olunub, sadəcə olaraq pula ehtiyac olduğu üçün satılır. Bura mənzilin yataq otağıdır. Burada da pəncərələr plastikdir, isti sistem mərkəzidir. İşıq xəttləri dörtlük şnurlardan istifadə olunub. Mənzildə nəmişlik, qaralma bağlı heç bir problem yoxdur. Üstü yaxşı qızanıb. Bura mənzilin giriş hissəsidir. Girişdə gördüyünüz kimi belə bir şkaf yığılıb. Sağda həm mətbəx, həm də hamam otağı yerləşir. Bura mənzilin hamam otağıdır. Bitmir tükədə qoyulub. Giriş hissə mətbəx, metlaqdır. Bura mənzilin mətbəx hissəsidir. Mətbəx mebeli yığılıb. Burada da pəncərə plastikdir. Mənzil tam təmirlidir, qanuni iki otaqdır. Xalqlar metrosunun düz çıxışında yerləşir. Qiymət barədə aşağıda qeyd edəcəm. Ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz. Qeyd olunan nömrələrlə əlaqə saxlaya bilərsiniz. Zəhmət olmasa kanalımızı like edin, abunə olun, digər videolardan xəbərdar olun.